Yəni bir də bir qədər an polis idarəsinin 40-cı polis bölməsinə daxil olan bir məlumatla sizi tanışdırdıq. 1962-ci il təvəllüdlü Bərdə rayonunda anadan olan Bərdə şəhəri Əbilov küçəsi evi 2-də yaşayan Mustafayeva Maral Sabir qızı ərizə ilə müraciət edərək bildirib ki, qızı 1993-cü il təvəllüdlü Quliyeva Nargilə Nemət qızı martın 6-sında saat 12 radələrində Bərdə şəhərində yaşadığı evdən çıxıb və Binəqədi rayonu Xocəsən qəsəbəsi yeni məhəllədəki evlərinə gəlib. Özü ilə gətirdiyi içərisində geyim və kosmetika şeyləri olan yol çantasını, habelə çəkməsini və geyindiyi gödəkçəsini evdə qoyaraq notbuku götürərək yaşadıqları evdən çıxıb və geri qayıtmayıb. Nargilə Quliyevanın əlamətləri: boyu 160 sm, sarışın uzun saçlı, kafi köklükdədir. Nargilə Quliyevanın yerini bilənlərdən Binəqədi rayon polis idarəsi və ya 40-cı polis bölməsindən məlumat vermələri xahiş olunur. Həmçinin məlumatı olan şəxslər bu barədə 012-346-0202 şəhər və 050-611-6183-051-490-2859 mobil nömrələrinə zəng vuraraq da məlumat verə bilərlər. Məlumatlarınızı əsirgəməyin.